Kürdəmirdə avtomobil qəzası olub. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə rayonun Vaqif küçəsində qeydə alınıb. Rayon sakini Sakit Məmmədovun idarə etdiyi Toyota markalı gəlin maşını ilə VAZ-2106 markalı avtomobil toqquşub. Nəticədə VAZ-2106-da olan 2 nəfər müxtəlif növbədən xəsarətləri ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Qəza nəticəsində xəsarət alanlar Göyçay sakinləri Xələfov Manaf Zakiroğlu və Manafova Aidə İskəndər qızıdır. Fakt araşdırılır.